Sayfamızın izləyiciləri, xoş gördüm hər kəsi. Allah hər biri bizə belə gözəl evlərdə yaşamağı nəsib eləsin inşallah. Amin. Amin deyək, videomuza başlayaq. Sizlərə möhtəşəm bir ev təqdim edirəm. 8 sotun içində yeni dizayn olunmuş, modern üslubda bu videoya sona qədər baxın. Maraqlı bir həyətdir. 8 sotda gəl, davam eləyək. 2 dəfə dedim 8 sot elə bir orada. Sağ tərəfdə daxil olan kimi burada isti döşəməli, orada sanitar qovşağı var və mətbəx mebelini inşallah kim alacaqsa ev sahibi onun üçün hədiyyə eləyəcək. Burada qeyri-adi, fərqli dizayn olunmuş maraqlı bir dənə manqalı. Mənim ən xoşladığım yerdir olar. Yeyib içmək. Davam eləyirik. Kifayət qədər yaşıllığı var. Keyfiyyət axtaranlar bu videoya sona qədər baxın. Gəl. Buradan hovuzu, yarım daşma hovuz deyirik biz buna. Suyun rənginə bax. Çox fərqli bir rəngi var. Mazaykanın fərqli rəngi var. Çox evlərdə oluruq. Hamımızın bildiyi o mavi mazaykadan deyil. Rəngi biraz ağla, belə süd rəngi fasondur şey. Amma su ilə qarışanda belə bir rəng olur. Burada yay aylarında rahatlıqla əyləşə bilərsiniz. Evimizin ətrafını tam dövr eləyə bilərsiniz. Evin ətrafını gördüyünüz kimi tam dövr eləmək mümkündür. Oradan navalçaları gəlir. Gizli damlarda bilməyənlər üçün deyirəm. Bu ev məsəl üçün gizli damdır. Bunun damı bu formada olur. Maili. Su, bütün navalça, su arxaya axır. Evin qarşısında heç bir su falan olmur. Maşallah, maşallah. 7 metr. Nə deməkdir? Demək olar 2 mərtəbə boyda bir şeydir. Ya Allah, daxil olduq evimizə. Evimizdə tam isti döşəməlidir. Yayı da, qışı da rahatlıqla yaşaya bilərsiniz. Bütün kommunal xəttlər çəkilib. Tavanın hündürlüyü 3.90-dır. Bir dənə bu zalın genişliyinə baxın. Pərdələri açsaq, yaşıllığa baxır. Gözəl dizayn olunub, əllərimizə sağlıq. Allah hər birimizə belə evlərdə yaşamağı nəsib eləsin, içimən qarışıq. Amin. Burada xanımlarımızın ən sevdiyi yer, analarımızın bizə gözəl yemək pişirdikləri yer, mətbəximiz, mətbəxdən bayra yay besetkasına çıxışı. Burada da mətbəx avadanlıqları qoyulub, xaladenik falan hər bir şey var. Gəl indi davam eləyək. Birinci sanitar qovşağı. Qəşəng, gözəl dizayn olunub, fərqli bir dizaynda. Mən bəyəndim. İnşallah siz də bəyənərsiniz. Qapıların hündürlüyü 2 metr 80 santıdır. Burada evin birinci yataq otağı. Gördüyünüz kimi 25 kvadratlıq bir yataq otağıdır və hovuz görüntüsü var. Orada çıxışı var. Buradan keçirik. Mən də sizlərlə bərabər birinci dəfədir gəlirəm. Dolabı və vannalı. Qəşəng. Əla. Özdə hətta Türkiyə istehsalı olan metlaqlar vurulub. Qəşəng. Kafellər vurulub. Əla. Gedək. İkinci yataq otağı ilə tanış oluruq. Burada da 19 kvadratlıq, məncə kifayət qədər genişdir. Zaten hamımız o 14 kvadratlıq yataq otaqlarında böyümüşük. Burada da 25 kvadratlıq bir yataq otağı və yenə də özünün sanitar qovşağı. Evin tikintisi haqqında məlumat əgər istəyirsinizsə, bunu gəlib gözünüzlə yerində görəcəksiniz. Ev sahibi bütün tikinti haqqında olan necə tikilibsə, onun bütün şəkilləri, videoları var. Gözünüzlə görə bilərsiniz. Burada valideyn otağı dediyimiz bir otaqdır. Qapıların dizaynı çox bəyəndim. Qeyri-adi və fərqli bir dizayndır. Burada da özünün sanitar qovşağı və təbii ki, dolabı da burada yaddan çıxartmayıblar. Sizlər üçün dolabını da təqdim edeyim. Xanımlar və cənablar, gəldik bir videomuzun daha sonuna.
Videonun əvvəlində də dediyim kimi Allah hər birimizə belə evlərdə yaşamağı nəsib eləsin. Vacib villalarda deyil. Əsas odur ki, bir dənə gözəl bir eviniz olsun. Villa da ola bilər, amma xoşbəxtçiliyiniz olsun. Mən sizin hamınıza xoşbəxt olmağı arzulayıram. Özünüzdən müğayət olun. Canınız sağ, cibiniz dolu olsun. Görüşmək ümidi ilə. Qiymət, ayətdən çıxıb qiymət 680 min manat start dedim bu evə. 8 sot 260 kvadrat mərdəkan. Özünüzdən müğayət olun. Hələlik.